Müslümanın Müslüman üzerinde 10 hak, 30 hakkı var. Mümin müminin üzerindesi 7 hakkı. Bir Müslüman Müslümanın üzerinde 30 hakkı varsa o haklar korunmalıdır. O haklar müdafi olunmalıdır. İndi düzdür, ben 30 Müslüman Müslümanın üzerinde olan hakkını vaxt edib sadalaya bilmeyeceğim. Ama çalışacağım bir 10 heç olmasa hassas meseleni qeyd edeyim ki 10 dənə dediğim şeyler siz de özünüz özlerinizde təhlil edin. Görün ki bu saydığım Allah'ın Resulü'nün buyurduğu Müslüman Müslümanın üzerinde 30 hakkı var. Onların heç olmasa 10'unu qeyd eləsək görək onu bizde var ya yok. Eğer onu, hala 30'dan bugün onun qeyd edə biləcəm, eğer onu bizde varsa, hoş bizim halımıza, demeli biz müsəlmanıq. Yox, eğer o haklardan biri, bir neçəsi bizde yoxdursa, onda bizim zahirən adımız müsəlmandır. Müsəlmançılığı dərk eləyə bilməyən, müsəlmançılığı hiss eləyə bilməyən mömin ola bilməz. Çünki mömin ən pik nöqtədir, ən ali nöqtə mömindir. Müsəlman tək kəlmə-i şəhadəti demək deyil. Bir insan əşhədu əllah ilahə illallah deyərsə müsəlmandır. Bir kafir əgər əşhədu əllah ilahə illallahı desə, Allahın yeganəliyin varlığın sübut etsə, deməli bu müsəlmandır. Amma mömin deyil. Ola bilər bir adamı məcbur eləyirlər ki, sən kəlmə-i şəhadəti de. Bu da qorxusundan kəlmə-i şəhadəti deyir. Olur müsəlman, amma mömin ola bilməz. Hər müsəlman mömin deyil. Müslümanın müslümanın üzerinde olan haklardan bir neçesini qeyd edirəm mən. Fikirləşe göre bu xüsusiyyətlər bizde var ya yok. Birinci budur ki, müslüman müslümanın şəxsi sirrini saxlamalıdır. Eğer bir kardeş bir kardeşe öz sirrini deyə bilirsə, sirrini gizlədə bilirsə həmən müslüman kardeş, o demeli müsəlmandır. Ama bazen çok təsirlər olsun ki, bir müsəlman kardeş, müsəlman kardeşe dərdin deyir, görürsən bütün alem bildi. Sonra da işi zay eləyəndən sonra, iş işdən keçəndən sonra gəlir deyir, kardeş, sənin haqqıva girmişəm, qul haqqıva girmişəm, mənə haqqıva halal elə. Onda da gecdi. Sənə ürək yandırıb öz sirrini verib, öz dərdini sənlə bölüşüb. Bu bir, şəxsi sirrini saxlamaq. Kim şəxsi sirrini saxlasa müsəlmandır. İkincisi, eyiblərini aradan qaldıra. Bir müsəlman, bir müsəlmanın eyibini görəndə onun eyiblərini örtməlidir. Əgər onun eyiblərini ifşa edirsə, cəmiyyət arasında rüsva eləyirsə, hə, bu xüsusiyyətə malikdir deyirsə, deməli o müsəlman deyil. Üçüncüsü, dostluğunu qorumalıdır. Əgər bir müsəlman bir müsəlmanın dostluğunu qoruya bilmirsə, o müsəlman deyil. Dördüncüsü, dostluq və müsəlmançılıq əhdini sındırmamalıdır və əhdinə vəfa eləməlidir. Beşincisi, xəstə olan zaman onu ziyarət eləməlidir. Gördünüz ki, bir müsəlman qardaşınız xəstədirsə, münasibət qurmaq, bütün vasitələrdən istifadə eləmək lazımdır. Yeganə bir necəsən ifadəsini kifayət eləyər. Altıncısı, eşitsəniz ki, bir müsəlman qardaşın xəbərini eşitsə, onun cənazəsində, cənazə namazlarında iştirak eləməlidir. Yedincisi, müsəlman qardaşın namusun öz namusu bilməlidir.
Bunları mən niyə qeyd edirəm? Bunlar hamısı, hərəsi bir böyük bir mövzudur. Bu mövzu işlənməlidir. Sadəcə mən qısa cümə xütbəsinin sadəcə vaxtını aparmaq istəmirəm. Bunları mən qısaca olaraq qeyd edirəm. Qeyd etdiyim müsəlmanın üzərində olan haqlardan biri onun namusunu öz namusu bilməlidir. 8-ci, əgər gördün ki, ehtiyacı var, sənin imkanın var, onun ehtiyaclarını aradan apar. Onun ehtiyaclarını təmin elə. 9-cusu, çətinliyə düşdüyü zaman onu tək buraxma. Bütün vasitələrdən istifadə et, onu bu və ya digər şəkildə çalış çətinliyin unutdur. 10-cusu isə, İndi yəqin ki, 20-sini əgər Allah fürsət verərsə, növbəti xütbələrimizdə biz onlara işarə eləyə bilərik. Onuncusu isə müsəlman müsəlmandan küsməməlidir. İnciməməlidir. Bunlar hamısı bizim birliyimizin, bizim qardaşlığımızın, bizim bərabərliyimizin sübutudur. Əgər bu günləri bir müsəlman, müsəlman qardaşına dili ilə, əli ilə, əməli ilə kömək eləyə bilmirsə, o müsəlman deyil. Allahın Rəsulü buyurur ki, müsəlman odur ki, o kəsə deyirlər ki, əli muslimu mən səlümən nəsbiyyədihü və lisani, dili ilə və əli ilə, əməli ilə insanlara, insanlığa xeyir verir. Bu müsəlmançılıqdır. Amma çox təəssüflər olsun ki, bunu mən vurgulamalıyam. Namaz qılırıq. Müsəlmançılıqdan bəzən əsər qalmır. Namaz qılırıq, səhər sübhdən axşama qədər müsəlman qardaşın qeybətini edirik. Allah qorusun. Və yaxud çalışırıq bir müsəlman, bir müsəlmanın eybini bir az da faş eləyir, bir az da artırır. Dünənlər mən bir yerdə idim. Bir din aliminin mövzusu qoyulmuşdu. Mən o gəldim o mövzuya çıxdım. Hətta o alim dünyasını dəyişib gördüm, yenə də ondan əl çəkmirlər. Dedim, qardaş, da bundan şeytan əl çəkib. Eşitmədiyim bəzən elə şeylər bir şəxs haqqında danışırlar ki, halbuki məsələn mən onu yaxşı adam tanıyıram, mən onu düz adam tanıyıram, onu mömin tanıyıram, elm əhli tanıyıram, iman əhli tanıyıram. Deməli, 3 nəfər cahil adı müsəlman, birinin adı Əyyubdur. Üzr istəyirəm, bəlkə də burada kimisə adı Əyyubdur, onları işarə etmirəm. Rəmzi şərti mənada deyirəm. Birinin adı İdrisdir, o birisinin adı da şərti nəsə bir adı. Oturublar, bu ona deyir, o buna deyir. Və sonda da mən bir söz deyirəm, namaz qılışdır, əlhamdülillah, namaz əhli. Dedim ki, gedin namazı təzəliyin. Bu adam ölüb, neçə aydır ölüb, indi bunu müzakirə edirlər. Güya savadlı, ağıllı, dərrakəlidirlər, bunlardan üstündürlər, başlayırlar o müzakirə eləməyə. Qardaş, nəyi müzakirə edirsən və kimi müzakirə edirsən? Sən o kəsi müzakirə et ki, özün ondan üstünsən. Özün ondan alimsən, sən ondan iman, təqva baxımından üstünsən. Sənin vəzifəm, mənim vəzifəm nədir? Müsəlman qardaş, müsəlman qardaşın ehtiramın, ədəbin saxlamalıdır. İmkanın var, yardım et. İmkanın yoxdursa, dur kənarda, edə bilmirəm de. Amma gedib yaxşılıq eləyənlərə də mani olma. Bir adam bir adama yaxşılıq eləyir, istəyir yaxşılıq eləsin. Biri gəlir, deyir ki, qardaş, sən onu tanıyırsan. Deyir ki, yox, tanımırsan, niyə ona kömək eləyirsən? Qardaş, o sənin qapıva gəlib, bu müsəlmandır. O sənin qapıva gəlib, o səndən nəsə istəyir, bacardığın qədər yardım et. Əgər bacara bilmirsənsə, bir dilinlə, bir hərəkətinlə elə ki, qəlbi sınmasın. İndi onun qəlbi sına. Sən bilmirsən, o nə qiyafədə gəlib, hansı vəziyyətdə gəlib. Qiyamət günündə Allah onun mərtəbəsini ucaldanda əlvi dişləyəcəksən ki, Ya Rabbim, mənim qapıma gəlmişdi. Mən onu fəqir, dilənçi, məzlum, möhtac bilirdim. Bunun nə qədər Allah yanında izzət və dərəcəsi var imiş. Allahın Rəsulu belə buyurur. Hər kimin imkanı olduğu halda,
müsəlmanlara yardım etmeyen, onların qayğısına qalmayan şəxs müsəlman deyil.